Ermənistan öz işğalçı siyasətindən imtina etməlidir. Əks təqdirdə regionda davamlı sülhə nail olmaq mümkün olmayacaq. Eyni zamanda Ermənistan düşdüyü iqtisadi böhrandan çıxa bilməyəcək. Ekspertlərin fikrincə, Ermənistan hakimiyyətinin danışıqlar prosesini ləngitmək cəhdləri əslində bu ölkənin özünün maraqlarına uyğun deyil. Bölgədə yaranmış geosiyasi vəziyyət və rəsmi Yerevanın xarici siyasətdə uğursuzluqlarının başlıca səbəbi mövcud şəraiti düzgün qiymətləndirə bilməməsidir. Bu il Ermənistanda hakimiyyət dəyişikliyinin baş verməsindən sonra yeni rəhbərlik nəinki Dağlıq Qarabağ məsələsində, eləcə də Ermənistanda eyni zamanda dünyada gedən proseslərə, mövcud situasiyaya dair öz mövqeyini dəqiq müəyyən edə bilməyib. Ermənistanın Dağlıq Qarabağla bağlı yanaşması həqiqətən gülüncdür, həm də çox qeyri-realdır. Bütün dünya ictimaiyyəti anlayır ki, heç bir ölkənin tanımadığı, heç nəyə görə məsuliyyət daşımayan adamlarla necə danışıq aparmaq olar. Hər kəsə gün kimi aydındır ki, Dağlıq Qarabağa Ermənistan nəzarət edir. Orada baş verən bütün proseslər Ermənistan rəhbərliyi ilə razılaşdırılır. Ona görə də danışıqlar müharibənin aktiv fazasında, işğal dövründə və indi də proseslərə cavabdehlik daşıyan Ermənistan rəhbərliyi ilə aparılmalıdır. Ekspertlər hesab edir ki, Ermənistan rəhbərliyi Azərbaycanın işğal olunmuş ərazilərində qurulmuş separatçı rejimin danışıqlara cəlb olunmasını təklif edirsə, bu bölgənin Azərbaycanlı icmasının da proseslərə qoşulması labüddür. Çünki Dağlıq Qarabağda yalnız ermənilər yox, həm də azərbaycanlılar yaşayıb. Ekspertlərin fikrincə, işğal olunmuş ərazilərdə qurulmuş separatçı rejim danışıqlarda tərəf kimi qəbul oluna bilməz. Ermənistanın Azərbaycanın işğal olunmuş ərazilərindəki separatçı quldur rejimi tərəf kimi təqdim etmək cəhdlərinə baxmayaraq, heç bir dövlət, beynəlxalq təşkilat bu rejimi tanımayıb. Bu da Azərbaycan diplomatiyasının daha bir böyük uğurudur. Ekspertlər qeyd edir ki, Azərbaycan dəfələrlə dini və etnik mənsubiyyətindən asılı olmayaraq bütün vətəndaşlarının təhlükəsizliyini təmin etdiyini bəyan edir. Münaqişənin həll ediləcəyi təqdirdə Dağlıq Qarabağ bölgəsinin erməni icmasının da təhlükəsizliyinə zəmanət veriləcək. Ekspertlər bildirir ki, ölkənin Azərbaycanlı və erməni icması arasında təmasların qurulması zərurəti ilə bağlı rəsmi Bakının verdiyi bəyanatlar da Azərbaycan dövlətinin münaqişəyə realist yanaşmasının təzahürüdür. Yaqut Tapdıq qızı Şəmistan Məmmədov, CBC.